Real intervyudasınız. AFFA'nın icraiyyə komitəsinin növbəti iclası keçirilib. İclasda bir sıra məsələlər müzakirə olunub və müzakirələrdən sonra müəyyən qərarlar verilib və bu qərarlardan biri də Azərbaycan Milli Komandasının baş məşqçisi ilə bağlı idi. Bu barədə AFFA'nın Mətbuat və İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri Firuz Abdullah ilə müzakirələrimizi aparacaq. Hoş gəlmişsən Firuz. Hoş gördük. Firuz, ümumi iclas barədə əvvəlcə bir qısa anons verərdin. İclasın gündəliyində olan məsələlərlə bağlı əvvəlcədən ictimaiyyətə məlumat verilmişdi. Təbii ki, futbol ictimaiyyətini və futbol azarkeşlərini ən çox maraqlandıran məsələlərdən biri, bəlkə də birincisi milli komandanın baş məşqçi vəzifəsi ilə bağlı olan məsələ idi. Çünki bildiyiniz kimi Cani Dibiyazinin müqaviləsi noyabrın 30-da yekunlaşmışdı və ən çox müzakirə mövzusu İtaliyalı mütəxəssislə müqavilənin uzadılıb uzadılmaması ilə bağlı idi. İcraiyyə komitəsində bununla bağlı deyərdim çox qızğın və səmərəli müzakirə getdi. Əvvəlcə Cani Dibiyazinin hesabatı dinlənildi, hesabat təqdim elədi İcraiyyə komitəsinin üzvlərinə və ən diqqət çəkən məqamından ibarətdir ki, milli komandanın son seçmə mərhələdə, dünya çempionatının seçmə mərhələsində cəmi bir xal toplaması ilə bağlı ən çox əsəbləşdiyini və daha çox məyus olduğunu bildirdi ki, bütün bu proseslərdən bir xalın toplanmasından ən çox narahat olan mənəm baş məşqçi kimi, amma bu nəticənin qeydə alınmasının obyektiv və subyektiv səbəbləri var. Səbəbləri barədə İcraiyyə Komitəsinin üzvlərinə ətraflı məlumat verdi. Sonra müzakirə aparıldı və qərar alındı ki, İtaliyalı mütəxəssislə növbəti ilin oktyabrına qədər müqavilə uzadılsın. Niyə məhz oktyabra qədər? Çünki UEFA Millətlər Liqasının növbəti oyunları, daha doğrusu növbəti mövsümü 2022-ci ilin iyun və sentyabr aylarında keçiriləcək. Həmin mövsümün qarşılaşmaları adətən sentyabrda start götürürdü oyunlar, amma bu dəfə Qətərdə keçiriləcək dünya çempionatı ilə əlaqədar Millətlər Liqasının qrup mərhələsində oyunların təqvimində dəyişiklik edilib. Təbii ki, həmin konkret müddətin göstərilməsi eyni zamanda ona işarədir ki, Millətlər Liqasında milli komandamızın nail olacağı nəticələr Cani Dibiyazinin məşqçi kimi fəaliyyətinə qiymət vermək üçün bir daha fürsət yaradacaq. Müqavilənin müddətinin uzadılması həm də onunla əsaslandırıldı ki, milli komandada hazırda nəsil dəyişmə prosesi gedir. Bir çox təcrübəli futbolçular artıq bir müddət ki, milli komandaya dəvət olunmur. Onların bəzilər hətta futbolçu karyerasında başa vurub və belə bir dövrdə, belə bir dönəmdə milli komandaya dəvət olunan futbolçular, ümumi ab-hava, komandanın real vəziyyəti ilə bağlı ən yaxşı məlumata malik olan təbii ki, Cani Dibiyazidir. Çünki son Millətlər Liqasında və Dünya Çempionatının seçim mərhələsində milli komandanın sükan arxasında bəs bu mütəxəssis olub. Bütün bu nüanslar nəzərə alınaraq qərar alındı ki, İtaliyalı mütəxəssislə müqavilə müddəti uzadılsın. Son Bakıda keçirilən millinin Bakıda keçirdikləri son oyunda, oyun öncəsi və oyunun sonrası mətbuat konferanslarında Cani Dibiyazi bir neçə dəfə milliyə çağıracaq oyuncuların belə deyək də, qıtlığından şikayət edirdi ki, bəs digər Avropa ölkələrində, ümumiyyətlə, yəni çox ölkələrdə, yəni həmin klubların sayı, ölkə çempionatında əsas liqada oynayan klubların sayı çoxdur və buna əsasən də yəni futbolçu seçimi də biraz çox olur. Yəni sözündən belə deyək də, belə çıxdı ki, yəni hər halda təkliflərindən biri də o olacaq ki, Premier Liqadakı klubların sayı artırılsın. Yəni bu məsələ ilə bağlı. Əslində bu məsələ uzun müddət ki, müzakirə mövzusudur. Məlumatı olanlar bilir, Premier Liqada 8 klub çıxış eləyir. Düzdür, burada da biraz paradoksal məqamlar var. Bəlkə də Azərbaycan klub futbolu tarixində elə ən böyük nəticələr məhz çempionatımızda 8 komanda çıxış eləməyə başlayandan sonra göstərilməyə başlayıb klublar tərəfindən. Ən azı burada 3 klubumuzun Avrokubokların qrup mərhələsində çıxış eləməyini qeyd eləyə bilərik. Qarabağın 8 ardıcıl Avrokubokların qrup mərhələsində çıxış etməsini və bu mövsüm play-off artıq məsələni təmin eləməsini qeyd eləyə bilərik. Amma təbii ki, AFFA-nın və ümumilikdə futbol ictimaiyyətinin arzusundan ibarətdir ki,
Azərbaycan Premier Ligasında çıxış edən klubların sayı daha çox olsun. İndiki mərhələdə ən azı 10 klubun olması arzu olunur. Təbii ki, bu proses təkcə Futbol Federasiyasından asılı olan məsələ deyil. Klubların çıxış eləməsi üçün Premier Ligada təbii xüsusi lisensiyalaşdırma qaydaları var. Bu UEFA tərəfindən tənzimlənir və həmin lisensiya qaydalarına cavab verə bilən, ola uyğun gələ bilən istənilən klubun Premier Ligada çıxışı üçün heç bir məhdudiyyət yoxdur. Amma təəssüf ki, 8 komandalı çempionatın keçirildiyi bütün dövrlər ərzində bu standartlara cavab verən əlavə klublar olmayıb Premier Ligada çıxış eləmək üçün. Ümid edirik ki, qarşıdakı mövsümlərdə klubların sayı çox olmasa 2 vahidə artaraq ona çatacaq. Bununla bağlı AFFA tərəfindən də müəyyən işlər görülür. Bilirsiniz ki, AFFA müxtəlif klublara həm də maliyyə yardımı göstərir. İstər Premier Ligada çıxış eləyən klublar olsun, istər 1-ci divizyonda olan klublar olsun. Bununla da bağlı bəzən qınaq obyektinə çevrilir Azərbaycan Futbol Federasiyaları Assosiasiyası, amma təsəvvür eləyək ki, həmin yardım da göstərilməsə, Premier Ligada çıxış eləyən klubların sayı neçə ola bilərdi və ümumiyyətlə, klub futbolunda vəziyyət hansı həddə gəlib çıxa bilərdi. Burada təbii ki, özəl sektorun iş adamlarının və yerli icra orqanlarının futbol sahəsində daha diqqətlə yanaşması bizim üçün çox arzu olunan məsələlərdən biridir. Çünki belə yardım göstərilmədən futbol klublarının ayaqda qalması, xüsusilə ölkə çempionatının elitasında çıxış eləməsi çox çətindir. Bu, belə deyək də, qeyd etdiyin addımlardan biri həm də qərarda İcraiyyə Komitəsinin iclasında müzakirə olunub, Gəncə Futbol Akademiyasının inşası. Bəli. Futbol akademiyaları, futbolçuların yetişməsi, püxtələşməsi, klub və milli komanda səviyyəsində ölkə futboluna faydalı olması baxımından çox əhəmiyyətlidir. Bilirsiniz ki, Tovuzda AFFA tərəfindən Futbol Akademiyası inşa olundu və həmin akademiyanın inşası üçün vəsaitin böyük hissəsi 87%-i FIFA və UEFA-dan cəlb olundu. AFFA tərəfindən aparılan danışıqlar nəticəsində növbəti addım Gəncədə belə bir akademiyanın inşasıdır. Çünki Gəncə uzun müddət Azərbaycanda futbolçuların daha çox yetişdiyi, daha istedadlı futbolçuların üzə çıxdığı regionlardan, şəhərlərdən biri olub və müəyyən dövrlərdə hətta birincisi olub. Təəssüf ki, son dövrlərdə bu şəhərin komandası Premier Ligada təmsil oluna bilmir və bu da istər-istəməz həmin şəhərdən Azərbaycan futboluna, futbolun elit mərtəbəsinə hansısa futbolçuların cəlb olunmasında problemlər yaradır və bundan çıxış yollarından da biri həmin şəhərdə Futbol Akademiyasının fəaliyyət göstərməsidir. Artıq tender elan olunub və tenderin şərtləri, daha doğrusu tenderi qalib olan şirkət tərəfindən həmin Gəncədə Futbol Akademiyasının inşasına başlanılacaq. İlkin mərhələdə bir il ərzində həmin akademiyanın tikilib təhvil verilməsi nəzərdə tutulur, bir ilə qədər müddət ərzində və ümid edirik ki, bu akademiyanın fəaliyyətə başlaması Gəncədən Azərbaycan futboluna yeni-yeni istedadların bəxş olunmasına böyük yardım göstərəcək. Hərçənd futbol akademiyalarının inşası da Futbol Federasiyasının birbaşa öhdəliyi deyil və Assosiasiya FIFA ilə, UEFA ilə, beynəlxalq futbol qurumları ilə danışıqlar əsasında müəyyən maliyyənin cəlb olunması hesabına bu addımların atılmasına çalışır. Ümid edirik ki, klublarımız da bu istiqamətdə lazımi, zəruri addımlar atacaqlar. Çünki akademiyalar olmadan sözün əsl mənasında yüksək keyfiyyətli futbolçuların yetişməsi çox çətindir. Sən də qeyd etdiyin kimi, əvvəlcə Tovuz Futbol Akademiyası istifadəyə verildi və bundan sonra indi növbəti addım Gəncədədir. Bəs Gəncədən sonra bu yöndə hansı planlar varmı? AFFA-da imkanları müəyyən qədər məhdud təşkilatlardan biridir. Yəni, AFFA-nın imkanları hüdudsuz deyil. Və ona görə müxtəlif regionlarda eyni vaxtda akademiyaların inşası ilə bağlı hər hansı layihələrin, planların irəli sürülməsi bir qədər çətin görünür. Görünür hələ ki, Gəncə Futbol Akademiyasının inşasından sonra digər regionlarla bağlı məsələlərə diqqət ayrılacaq. Hələ ki, prioritet məsələlərdən biri Gəncədə Futbol Akademiyasının inşasıdır. Regionlarda müzakirə olunan, İcraiyyə Komitəsində müzakirə olunan mövzulardan biri də və alınan qərarlardan biri də bölgələrdəki futbol klublarına dəstək fondunun təsis olunmasıdır. Bəli, bizdə
vaxtaşırı məlumatlar gəlir, bilirsən, mətbuatda da bu informasiyalara rast gəlirik. AFFA'nın təşkilatçılıqla keçirilən həvəskar statuslu region liqası turniri var. Və bu mövsümdən etibarən məlumatlar var ki, hansı rayonu təmsil edirsə komandalar, həmin rayonun əhalisi azarkeşlər stadiona gələndə kluba, komandaya müəyyən mənədə maddi yardım göstərmək üçün təşəbbüs irəli sürürlər. Və İcraiyyə Komitəsi belə qərara gəldi ki, bu prosesi daha inkişaf eləmiş formada və hüquqi baza əsasında belə bir təşəbbüs irəli sürünsün və müxtəlif regionlarda klubların inkişafı üçün və ümumiyyətlə fəaliyyət göstərməsi üçün fond yaradılsın. Bu, müxtəlif komandalara, klublara azarkeşlik edən şəxslərin həmin komandanın biraz obrazlı şəkildə deyilsə, bir hissəsində çevrilmə imkanı yaradacaq. O baxımdan ki, əgər azarkeş gücü çatdığı qədər, istədiyi qədər sevimli komandasının fəaliyyət göstərməsi üçün mövcud olan fonda yatırımlar eləyə bilər, maliyyə yardımı göstərə bilər və həmin maliyyə yardımı əsasında da həmin klubun daha yaxşı şərtlər altında fəaliyyət göstərməsi mümkün ola bilər. Qərarlardan biri də aşağı yaş qrupları üzrə milli komandaların baş məşqçilərinin təyin olunmasıydı. U15 və U16 yəni millisində Füzuli Məmmədov, U17-də Elxan Abdullayev, U18-də isə Aqil Nəbiyev baş məşqçi kimi təyin olunacaq. Bu məşqçilərin belə deyək də qarşısına hansı məqsədlər qoyulub? Bilirsiniz ki, UEFA-da Avropa Çempionatının seçmə mərhələsində 17 və 19 yaş qrupu iştirak edir. 15, 16 və 18 yaş qruplarından ibarət milli komandalar özlərindən daha böyük komandalar üçün yaş etibarilə futbolçu bazasının formalaşdırılması və daha hazırlıqlı futbolçuların həmin milli komandalara cəlb olunması üçün yaradılır. Və U15 və U16 milli komandalarının fəaliyyəti məhz bir yaş qrupu yuxarı, 17 yaş qrupuna daha hazırlıqlı futbolçuların təqdim olunması üçündür. Füzuli Məmmədov futbol azarkeşlərinə bir o qədər də böyük təqdimata ehtiyacı olmayan mütəxəssisdir. Həm futbolçu karyerası bəllidir, həm də ən azı Neftçidəki fəaliyyətini misal göstərmək olar. Yəni, Premier Liqada Neftçinin baş məşqçi kimi fəaliyyət göstərib, uşaqlarla, gənc yaşda olan uşaqlarla işləmək təcrübəsi də var. Çünki daha əvvəl klublarda, əvəz edici komandalarda fəaliyyət göstərib. O baxımdan onun milli komandaya cəlb olunması bir o qədər də təəccüblünü yəqin ki, qarşılanmayacaq. Digər yaş qruplarında isə təəssüf ki, son dövrlərdə, son 2 ildə COVID-19 pandemiyası ucubatından bizim milli komandaların istər hazırlıq prosesində, istər rəsmi oyunlarda çıxış eləmək baxımından kifayət qədər çətinliklər oldu. Hətta yəqin xatırlayırsınız, 17 milli komandamızın heyətində yoluxan futbolçular olduğu üçün Belçikada keçirilən Avropa Çempionatı seçmə mərhələ oyunlarında ümumiyyətlə iştirak edə bilmədilər və hər üç oyuna görə komandamıza texniki məğlubiyyət verildi. Bu, məhz COVID-19 pandemiyasından qaynaqlanan məsələ idi. Ondan əvvəl 19 millimiz ümumiyyətlə seçmə mərhələdə iştirak edə bilməmişdi. Samir Əliyevin rəhbərliyi altında bu dəfə Elxan Abdullayevin rəhbərliyi elədiyi həmin yaş qrupundan ibarət komanda seçmə oyunlarda iştirak elədi və 2 oyunda məğlub olsa da sonuncu qarşılaşmada qələbə qazanmağı bacardı. Və bu məşqçilərin komandalardan komandalara keçidlərində bu amillərdə rol oynayır. Çünki Aqil Nəbiyev 17 millisinin baş məşqçisidir, təəssüf ki, rəsmi oyunlarda çıxış eləyə bilmədi və fəaliyyətini artıq 18 yığmasında davam etdirəcək. Çünki onun rəhbərliyi altında çıxış etməli olan 17 milli komandası yaş etibarından artıq bir yaş daha yuxarı qalxıb. Elxan Abdullayev 19 millisindəki fəaliyyəti başa çatdı. İndi 17 yaşlara rəhbərlik eləyəcək və bu ardıcıllıq davam edir bizdə sistemli olaraq. Hər baş məşqçi demək olar ki, iki seçmə mərhələdə komandanı rəsmi oyunlarda oyunlara çıxarmaq imkanına malik olur. Və sonda elə VAR layihəsi ilə bağlı qərar qəbul olunub. Bu barədə. Yəni, Azərbaycanda nə vaxtdan VAR sistemi? VAR-la bağlı, təşəkkür edirəm Gəlay suala görə. VAR-la bağlı da bəzən müəyyən fikirlər səsləndirirlər ki, çempionatda cəmi 8 komanda çıxış eləyir, bir o qədər də böyük gərginlik yoxdur. Halbuki mən bu fikirlərlə razı deyiləm. Hətta 8 komanda olsa belə, Azərbaycan çempionatı kifayət qədər maraqlı çempionatdır. Və
Bu mənim sözlərim deyil. Azərbaycanda indiyə qədər fəaliyyət göstərmiş, hətta təcrübəli əcnəbi məşqçilər klublarda fəaliyyət göstərənlərdən söhbət gedir. Dəfələrlə bildiriblər ki, Azərbaycan çempionatı kənardan göründüyü qədər asan çempionat deyil. Burada xal qazanmaq, qələbə qazanmaq və sonda turnirin qalib olmaq kifayət qədər çətin məsələdir. Hətta son mövsümdə, elə son oyunda Neftçi ilə Qarabağ arasında keçirilən oyun çempionatın nəinki son turda, çempionatın müqəddəratı son dəqiqələrdə, qalibin müqəddəratı təbii ki, müəyyənləşdi. Bu özü də mövsümün nə qədər gərgin keçməsindən xəbər verən amildir. Və VAR sisteminin tətbiqi təkcə həm ondan ötürü deyil ki, yalnız Azərbaycan çempionatında oyunlarda hakim qərarları ilə bağlı daha ədalətli qərarların çıxarılmasına bir vəsilə yardımcı olsun VAR sistemi. İş ondadır ki, futbolda müasir texnologiyaların tətbiqi artıq uzun müddətdir başlanılıb. Bilirsiniz ki, bizim hakimlərimiz arasında da beynəlxalq dərəcəli hakimlər var, müxtəlif oyunlara təyinat alırlar, həm klub, həm də milli komandalar səviyyəsində. Və dünyanın əksər ölkələrində artıq VAR sisteminin tətbiqinə başlanılıb və ya bu prosesdə, proses davam edir. Əgər biz Azərbaycan futbolunda eyni sistemin tətbiqində geciksək, gələcəkdə bizim hakimlərimizin beynəlxalq oyunlara təyinat alınmasında da problem yaşana bilər. Çünki öz ölkəsində VAR sistemi olmadan hakimliyə eləyən şəxslər digər turnirlərdə əgər VAR tətbiq olunursa, həmin oyunlara təyinat ala bilməyəcəklər. Və VAR-ın tətbiqində həm də bu məsələ prioritetlərdən biridir. Həm ölkə çempionatında oyunlarda çıxarılan qərarlara texnologiyanın yardımı vasitəsilə müdaxilə eləmək mümkün olsun sözün yaxşı mənasında. Təbii ki, ədalətin tam olaraq təntənəsində nail olmaq üçün. Baxmayaraq ki, biz görürük, VAR-ın tətbiq olunduğu oyunlarda belə bəzən hakimlər səhvlər yol verirlər. İnsan amili varsa səhvlər olacaq. Bununla belə bu proses davam edir. Hakimlərimiz bu yaxınlarda Türkiyədə ikinci seminardan dönüblər, təcrübə seminarları Türkiyədə keçirilir və dekabrın sonunda, sonlarında üçüncü belə seminar təşkil olunacaq və iştirakçılara FIFA tərəfindən sertifikatlar təqdim olunacaq. Azərbaycan çempionatında isə növbəti ilin 2022-ci ilin martından etibarən artıq pilot layihəsi çərçivəsində təbii ki, ilk dövrlərdə sınaq dövrü olaraq VAR-ın tətbiqinə başlanılması planlaşdırılır. Belə, ümid edirik ki, AFFA-nın İcraiyyə Komitəsinin son iclasında verilən qərarlar həm milli komandanın, həm aşağı yaş qrupları üzrə milli komandaların, həm regionlarda futbolun inkişafı ilə bağlı, həm də hakimlərimizin VAR sisteminin tətbiq olunmasından sonra ölkə çempionatındakı oyunlara daha müsbət öz təsirini göstərəcək. Bütün bu qərarlarla bağlı bir daha xatırladım ki, AFFA-nın Mətbuat və İctimaiyyətlə Əlaqələr Departamentinin rəhbəri Firuz Abdulla ilə müzakirə apardıq. Real izləməkdə davam edin, realda qalın.